yaşadıqlarından örnək alıb, məsləhət verərək qadın xoşbəxt olmaq istədiyi zaman xoşbəxt olur. Qadınlara dəstək olan növbəti qəhrəmanı eşidəcəksiniz. Özünüzə güvənin. Heç kəsin qabağında baş əyməyin. İstanbulda Azərbaycanlı həkim kimi tanınan mücadilədən qaçmasınlar. Bir başarının arxasında çalışmaq var, vuruşmaq var. Həm yerlimizi görəcəksiniz. Özümüzü tanıtmamız üçün çox böyük yollardan keçdik. Zərif Qəhrəman, 15 fevral, saat 12:30-da.